Salam aleyküm dəyərli izləyicilərimiz. Demək qardaşlar, 2024-cü il Hyundai Sonata-da 2 motor hibrid avtomobilimiz. Heç bir airbag atmayıb. Bir krilo, bir də qapıda balaca zədəsi var. Maşının krilosu da maşının bagajına yerləşdirilib, o da təmirə yararlıdır, təmir olunacaq. Qapıda da balaca zədə var, o da təmir olunacaq. Bir də maşına güzgü qapağı, balaca nikkellər alınacaq. Maşını auksiondan aldıq. Deməli 14 min dollara. Kimə maraqlı olsa, gözəl qiymətə, ideal avtomobillər, səhifədə nömrəmiz qeyd olunub. Əlaqə saxlayın, sizin üçün də alıb göndərək. Bu avtomobilin inşallah sabahları gəlib ödənişini eləyəcəyik. Ödəniş barəsində videonu çəkəcəyik. Gələn ikinci günü də, həftənin ikinci günü gəmi çıxır. Allahın izni ilə göndərəcək maşını porta, müəyyən qədər nikkelləri falan, alınan detalları da alıb o vaxta qədər qoyub ikinci gündə videonu göndərdiyimiz barəsində videonu paylaşacaq. Kimə maraqlı olsa, səhifədə nömrələrimiz qeyd olunub.